30 illik qaranlıq günlərin aydınlığa çıxdığı yerdəyik. Yəni düşmən işğalından azad olunan Ağdamda. Bura gəlişimizdə əsas məqsəd ötən gün, yəni may ayının 28-də dövlət başçısı Prezident İlham Əliyevin Ağdama səfəri çərçivəsində təməlini qoyduğu ərazilərin və şəxsən yaxından tanış olduğu əraziləri sizlərə təqdim etməklə bağlıdır. Qeyd elə ki, biz ilk olaraq Prezident İlham Əliyev tərəfindən Ağdam şəhərində inşa olunacaq ilk yaşayış binasının çəkilişini apardıq. Qeyd elə ki, binanın fasadında Ağdamın yerli ağdaşına və Avropa memarlıq elementlərindən istifadə ediləcək. Mənzillər 1, 2, 3, 4 və 5 otaqlı olacaq. Biz daha sonra Prezident İlham Əliyev tərəfindən təməli qoyulan Ağdam Sənaye Parkında olduq. Qeyd eləyək ki, Sənaye Parkı qida sənayesi, kiçik sənaye və xidmət, iri sənaye müəssisələri, tır parkı, tikinti materiallarının satışı bazası hissələrinə bölünəcək. Daha sonra biz Prezident İlham Əliyevin tanış olduğu və Ağdamda yerləşən Qarabağ xanlığının banisi Pənahəli xanın imarətində olduq və bir daha vurğuladıq ki, bu ərazilərdə Pənahəli xan öz atlarını saxlayırmış və atlarını nümayiş etdirdikdən sonra onları satışa çıxarmış. Eyni zamanda o ərazi yerli Ağdamların, yəni Ağdam ictimaiyyətinin bayram şənliklərini təşkil etdiyi yerlərdən biri olub və daha sonra biz Prezident İlham Əliyev tərəfindən təməli qoyulan və Ağdamda ən qədim, nəinki Ağdamda, eyni zamanda Qarabağda ən qədim təhsil ocaqlarından biri sayılan bir sayılı tam orta məktəbdə olduq və qeyd olundu ki, bura 18 sinif otağından ibarət olacaq və 560 şagird orada təhsil ala biləcək və təhsil almaq üçün şagirdlərə hər cür imkan yaradılıb və bu imkanlara texniki imkanlar da aiddir. İndi isə hazırda ərazisində olduğumuz yer Şahbulaq qalasıdır. Elmi ədəbiyyatda buranın adı Şahbulaq qəsri də adlanır. Çünki bu ərazi həmin qəsri aid olan kiçik bir qala hissəsi olub və qəsir, daha doğrusu qala, bazar, hamam, yaşayış evlərindən və məsciddən ibarət olub. Həmçinin Pənahəli xan Şuşa qalasını inşa elətdirənə qədər Şahbulaq qalası Qarabağ xanlığının inzibati mərkəzi sayılıb və bir daha qeyd edim ki, qala 18-ci əsrə aiddir və 1751-1752-ci illərdə Pənahəli xan tərəfindən inşa olunub və bundan sonra biz digər ərazilərə yollandıq. Həmin ərazilərdən biri də Qiyaslı məscidi oldu. Qiyaslı məscidi də 18-ci əsrə aiddir və bu məscidi də ermənilər Ağdam ərazisini tərk eləyərkən yandırmışdılar və dağıntılara məruz qoymuşlar. Qeyd edək ki, Qiyaslı məscidi Ağdamda erməni vandalizmə məruz qalan dini tarixi abidələrdən biridir və onun qalıntıları da bir daha bunun bariz nümunəsidir, yəni ermənilərin əl əməyi nəticəsində dağıntılarının bariz nümunəsidir. Biz daha sonra Prezident İlham Əliyev tərəfindən Zəfər, Ağdamda Zəfər Muzeyinin və Açıq Havada İşğal Muzeyinin inşa edildiyi ərazidə olduq və ötən gündə Cənab Prezidentə bildirildi ki, bu Ağdam Dram Teatrı ətrafında dağıntılara məruz qalan yerlər olduğu kimi saxlanılacaq. Bunun əsas məqsədi isə erməni vandalizmini dünyaya sübut eləməkdir. Yəni, erməni vandalizminin qalıqlarını saxlayıb qorumaqdır. Bu, bizim getdiyimiz ərazilər idi və bunlar haqqında sizə ətraflı məlumat çatdırdıq. Daha geniş məlumatı isə Real TV-nin efirində reportaj kimi izləyə bilərsiniz. Buna görə realı izləməkdə davam edin.